Rusya sülh məramlarının dırnaqarası, mən sülh məramı deyəndə təbii ki, onu dırnaqarasına işlədirəm. 27 nəzarət məntəqəsi var. Amma təsəvvür edin ki, 27 nəzarət məntəqəsinin mövcud olduğu bir yerdə erməni silahlı qüvvələri, yaxud da Ermənistan ordusunun hissələri həmin 27 postu adlayaraq daxil olurlar Azərbaycan ərazisindən. Yəni bu nəzarət buraxılış məntəqəsi olmalı, ciddi yoxlama olmalı. Çünki bu dırnaqarası sülh məramlarının missiyası əslində Erməni silahlı qüvvələrin Azərbaycanın ərazisindən çıxarılmasıdır və bu barədə onların öhdəliyi var. Amma təsəvvür edin, əks proses baş verir. Qüvvələr Azərbaycan ərazisindən çıxarılmır, əslində Ermənistan ərazisindən Azərbaycan ərazisinə daxil olur. Ona görə mən əvvəldən demişdim ki, birincisi Rusiyanın sülh məramlı missiyası həmişə məndə şübhə doğurur. Çünki ümumiyyətlə Rusiyadan sülh məramlı olmaq missiyasını gözləmək, Rusiyanın sülh məramlılıq gözləmək bu bir qədər absürd məsələdir. Çünki Rusiya olan yerdə sülh məramlı olmur. Rusiya orada fəlakət var, müharibələr var, faciələr var. Separatist meyillərin qüvvətlənməsi var. İndi maraqlı nüans nədir? Yadınızda ki, mən o vaxtlar hələ bizim bu 44 günlük müharibənin bitməsinə bir 10-15 gün qalmış sizlə intervyu verəndə mən çox baxmaq ki, aparıcı o sualı vermirdim, amma mən hər dəfə sualı gətirdim, müzakirəni gətirdim sülh məramlı söhbətin üstünə. Çünki məndə daxilən bir içimdə bir hissiyyət var ki, sülh məramlı məsələsi var və məndə bu böyük narazılıq yaradırdı. Biz Rusiya sülh məramlarında niyə? Bəzən deyirlər ki, Rusiya sülh məramları, yəni indiki kontingent əvvəlkilərdən fərqlidir. Amma bunu gəlin bir baxaq, hər tərəfli təhlil edək. Birincisi, biz Sovet İttifaqının tərkibində olanda, ermənilər və biz, yəni biz eyni ideoloji ölkə sahib idik. Eyni bir ölkənin vətəndaşlarıydıq. Yəni, eyni bir, belə deyək, sözdə də olsa, sosialist beynəlməsi ruhunda təbii olunurduq. Və üstəgəl, əsas faktorlardan biri dini sərhədlər məsələsi yox idi. Yəni, ateizm tərbiyəsi vardı, dini faktor yox idi, dini sərhədlər bizi ayırmırdı. Amma təsəvvür edin, Velikarus şovinizminin təsiri altında tərbiyələnmiş, eyni zamanda işğalçılıq ruhu daşıyan, digər bir tərəfdən də artıq dini sərhədlərindən bizdən ayrılmış, yəni Xristiyan təsirkeşliyindən çıxış eləyən bir ordunun kontingenti Azərbaycan ərazisindədir. Və hesab edirəm ki, bu ordunun Azərbaycan ərazisində olması heç də obyektiv münasibətlər şəklində, yəni hər tərəfə obyektiv münasibətlər şəklində özünü göstərə bilməz. Çünki təbii ki, biz hər adımda bunu görürük. Gəlişinin ilk günündən indiyə qədər biliyoruz ki, Rusiya sülh məramları, yəni Azərbaycan xalqının və bizim dövlətin mənafinə uyğun adımlar atmırlar. Məsələn, orada minaların təmizlənməsidir. Təbii ki, həmin minaların təmizləsi, ermənilər oradadırlar, yaşayırlar. Üstəlik də ermənilərin müəyyən hərbi kontingenti, bilirsəm, sülh məramların, bu dırnaqarası sülh məramların nəzarət edir, ərazidən daxil olur bizim ərazimizə. Və təbii ki, bu adamlar minaların gəlisi deyirlər ki, yəni bunlar minaları özləri üçün təmizləyirlər. Çünki ən aşağısı birincisi özlərinin təhlükəsizliyi üçün. Bizim ora dinc əhalinin köçürülməsi yoxdur. Ermənilər orada mövcuddurlar, yaşayırlar, fəaliyyət göstərirlər. Yəni bunların sərbəst fəaliyyət azadlığı üçün, fəaliyyət sərbəstliyi üçün təbii ki, ərazi minalarını təmizlənməlidir. Yəni bu günkü hal üçün de perspektiv bəli, o minalar təmizlənməlidir üzərində. Amma bu gün minaların təmizlənməsinin hansısa bir avasitə bizə xidmət kimi qiymətləndirmək olmaz. Ona görə də mən hesab edirəm ki, biz sülh məramlar məsələsində bir çox məsələlərdə daha ölkəm mövqe bildirməliyik. Çünki, deməli, ikinci bir tərəfdən biz onu görürük ki, bu qüvvələr heç də sülh məramlı missiyanı yerinə yetirəcək fəaliyyətə uyğun olaraq silahlanmırlar. Yəni, orada ağır silahlar gətirilir. Yəni, əslində, sülh məramlı qüvvələr yüngül silahlarla, yəni iki tərəfin ayrıcılıq missiyasını yerinə yetirmək üçün yüngül silahlarla silahlanmalılar. Amma burada ağır silahlar, yəni hücum silahları gətirilir. Belə ondan görürük ki, yəni bu sülh məramlıların həm silahlanması, özləri təlimlər keçirlər, hətta erməni zorluqlarına təlimlər keçirlər. Eyni zamanda onların iddiası ki var, orada məsələn üçün təqribən 10 minə qədər kontingentini yerləşdirmək. Nədən doğru bu? Məsələn, əgər biz götürsək ki, hələ müharibənin başlanıcına qədər 60 min erməni yaşayırdı. 10 min kontingent, yəni hər 6, 60 min və 10 min. Deməli, beləsə ki, hər 6 nəfərə bir nəfər mühafizəsi düşür. Hər 6 nəfər üçün bu bizi görünməyən bir, belə deyək ki, münasibətdir. Görünməyən bir proporsiyadır. 60 min əhali var və burada 10 min sülh məramlı bunların iddiasına görə qurmaq istəyirdilər. Əlavə modlu şəhərcilər və s. Digər tərəfdən, yəni, mən hesab edirəm ki, sülh məramlılar axı sadəcə orada olan komandanlığın tapşırığını yerinə yetirmirlər. Orada sülh məramlıların fəaliyyəti
Rusya siyasi rəhbərliyinin orada olan iradəsinin yerinə yetirilməsidir. Yəni bunu belə də qəbul etmək lazımdır.